Salam. Biz artıq bucaq oyununu oynamaq üçün lazım olan bir neçə bucaq qaydalarını bilirik. Gəlin bir neçəsini də öyrənək. Fərzsədə ki, iki ədəd paralel xətt verilmişdir. Paralel xətlərin nə olduğunu bilmirsinizsə, sizi indi izah edəcəm. Paralel xətt anlayışını yəqin ki, eşitmisiniz. Bu, birinci paralel xəttimizdir. İndi isə yaşıl rənglə digər xətti çəkək. Beləliklə, paralel xətlər sonsuzluğa qədər uzanır və heç vaxt kəsişmirlər. Bu iki düz xəttin hər ikisi sonsuzluğa qədər uzanır və kəsişmirlər. Paralel xətlər eyni fəzadadırlar. Fəza dedikdə isə bir növ düz səth nəzərdə tutulur. Həndəsə dərsinə 3 ölçülü fəzadan istifadə etməyəcəyik. Bu iki xətt eyni fəzadadırlar və siz bu fəzağını bir vərəq yaxud da kompüterin ekranı kimi düşünə bilərsiniz. Beləliklə bu xətlər heç vaxt kəsişmir. Əgər bu xətlər bir-birinin ardınca çəkilsə idi Onda onlar kəsişərdi. Beləliklə, paralel xətlər dedikdə heç vaxt kəsişməyən xətlər nəzərdə tutulur. Bu paralel xətlərdir. Bucaq əmsalı anlayışını bilirsinizsə, qeyd etdim ki, paralel xətlərin bucaq əmsalları eynidir. Eyni sürətlə artır və ya azalır. Lakin y kəsişənləri müxtəlifdir. Əgər nə dediyimi anlamırsınızsa, problem deyil. Əsas odur, paralel xətlərin nə olduğunu bildiniz. Beləliklə bu mavi və yaşıl xətlər paralel xətlərdir. Bu videoda isə sizi yeni kəsən anlayışı ilə tanış edəcəm. Kəsən dedikdə bu paralel xətləri kəsən üçüncü xətt nəzərdə tutulur. Bu kəsəndir. Olduqca maraqlı sözdür. Gəlin burada qeyd edək. Kəsən bu iki düz xətti kəsir. Kəsən bu iki paralel xətti kəsdikdə bir neçə bucaqlar əmələ gələcək. Beləliklə gəlin baxaq. Bu üçüncü xətt bu iki paralel xətti kəsir. Aydındır ki, bu xətt bir xətti kəsirsə, deməli ikinci xətti də kəsəcək. Bu barədə bir qədər düşünün. Elə bir xətt yoxdur ki, iki paralel xəttdən birini kəssin, digərini isə kəsməsin. Ümid edirəm, sizin üçün aydın oldu. Lakin burada biz bucaqlar haqqında danışacağıq. Əvvəlcə uyğun bucaqlara baxaq. Uyğun bucaqlar paralel xətlərin bir tərəfində olan bərabər bucaqlardır. Bu şəkildə yadımda saxlayıram. Bu bucaq və bu bucaq uyğun bucaqlardır. Bu bucaqların xüsusiyyətləri də eynidir. Şəkildən də gördüyünüz kimi bu bucaqlar bərabərdir. Bu x bucağıdırsa, bu da x bucağı olacaq. Bucaqların xassələrindən istifadə edərək lazım olan bucaqları tapa bilərik. Bu x bucağıdırsa, bu nəyə bərabər olacaq? Bu bənəfşəyi bucaq nəyə bərabərdir? Bunlar qarşılıqlı bucaqlardır. Elə deyilmi? qarşılıqlı bucaqlar olduğundan bu da x-ə bərabər olacaq. Eyni şəkildə burada da bu bucaqlar qarşılıqlı olduğu üçün bu da x-ə bərabər olacaq. Fərqli rənglə qeyd edək. Sarı bucaq nəyə bərabərdir? Burada böyük bir bucaq aldıq. Bütün bu bucaq 180 dərəcədir. X və sarı bucaqlar qonşu bucaqlardır. Bu bucağı y adlandıraq. O 180 - x-ə bərabər olacaq. Bunlar qonşu bucaqlardır. O bu, y bucağıdırsa qarşılıqlı olduğu üçün bu da y bucağı olacaq. Maraqlıdır. Eyni şəkildə x-in də qonşu bucağı bu bucaqdır. Bu 180 - x-ə, yəni y-ə bərabərdir. Qarşılıqlı bucaqlar olduğu üçün bu da y-ə bərabər olacaq. Beləliklə, burada bir çox həndəsi qaydalardan istifadə edək. Əvvəlcə uyğun bucaqlarla başladıq. Bu x bucağı bu x bucağına bərabərdir. Bu bucaqlar bir-birinə bərabərdir. Bu bucaqlar da qarşılıqlı bucaqlardır. Əgər bu x və bu x bir-birinə bərabərdirsə, onda onlar uyğun bucaqlardır. Bu bənövşəyi bucaqlar eynidir. Bu bucaqlar bir növ sol tərəfdə, üzü aşağıya yerləşirlər. Bu şəkildə yadda saxlayıram. Həmçinin qonşu bucaqlardan da danışdıq. Bu y bucaqları da bərabərdir. Bu y bucağı bu y bucağına bərabərdir. Çünki uyğun bucaqlardır. Bu y bucağı da bu y bucağına bərabərdir. Çünki bunlar da uyğun bucaqlardır. Deməli, uyğun bucaqlar bir-birinə bərabərdir. Onların xüsusiyyətləri də eynidir. Sağda-uşaqdakı bu bucaqlar da uyğun bucaqlardır. Beləliklə, uyğun bucaqlar bərabərdir. Bunu burada da qeyd etdik. Demək, onlar mümkün olan bütün bucaqları qeyd etdik. Lazım olan bucaqlar haqqında məlumat verdik. Həmçinin daxili çarpaz bucaqlar da bir-birinə bərabərdir. Daxili çarpaz bucaqlar hansılardır? Daxili çarpaz bucaqlar dedikdə, paralel xətlərdəki bir-birinə yaxın bucaqlar nəzərdə tutulur. Lakin onlar əks istiqamətdədirlər. Beləliklə, bu narıncı və bənövşəyi rəngli bucaqlar daxili çarpaz bucaqlardır. Bunu artıq isbat etmişdik ki, bu xdirsə, bu da x olacaq. Bunlar daxili çarpaz bucaqlardır. Bu x və bu x daxili çarpaz bucaqlardır. Bu y və bu y bucağı da daxili çarpaz bucaqlardır. Həmçinin bunların da bərabər olduğunu isbat etmişik. Son olaraq isə görəcəyiniz bucaq xarici çarpaz bucaqlar olacaq. Xarici çarpaz bucaqlar da bərabərdir. Xarici çarpaz bucaqlar bir-birindən uzaqda yerləşən çarpaz bucaqlardır. Yuxarıdakı bu x və aşağıdakı bu x xarici çarpaz bucaqlardır. Bu bucaqlar bir-birindən uzaqda və əks istiqamətdə çarpaz şəkildə yerləşirlər. Ümid edirəm bu anlayışlar sizin üçün aydın oldu. Mənə maraqlı gələn uyğun bucaqlardır. Qalan bucaqlar isə qarşılıqlı və qonşu bucaqlar vasitəsilə tapılır. Bu bucaq və bu bucaq xarici çarpaz bucaqlardır. Bu y və bu y-də xarici çarpaz bucaqlardır. Bu bucaqlar da bir-birinə bərabərdir. Bunları bilməklə paralel xətlər haqqında hər şeyi bilə bilərsiniz. Son olaraq isə qeyd etmək istəyirəm ki, üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Burada ixtiyari bir üçbucaq çəkək. Bu ixtiyari bir üçbucaqdır bu x bu y bu isə z bucağıdır belə ki x/y/z 180 dərəcəyə bərabərdir məsələn bu 30 dərəcəyə bu da 70 dərəcəyə bərabərdir bu halda z-yə bərabərdir 30/70/z = 180-ə 100/z = 180-ə hər iki tərəfdən 100 çıxsaq Z 80 dərəcəyə bərabər olacaq. Beləliklə, bu tip məsələlərin də necə həll olunduğunu öyrəndik. Məncə, bucaqlar haqqında lazım olan əsas məlumatları verdik. Bu qədər.